Hər vaxtınız xeyir əziz tamaşaçılar, dəyərli izləyicilərimiz. Bir daha hər birinizi İkisayl internet televiziyasının efirindən salamlayıram. Efirdə bizimlə həmsöhbət verilişini izləyirsiniz. Əziz tamaşaçılar, bugün verilişimizdə çox maraqlı mövzular ətrafında müzakirələr aparacağıq. Xüsusilə də müasir psixologiyamızdan söhbət açacağıq. Mövzu ilə əlaqədar studiyamızda qonağımız var. Qonağımız doktor gastroenteroloq Arzu Yusifovadır. Mən istərdim tamaşaçılarımızı çaşdırmayaq, çünki Arzu xanım eyni zamanda şərq fəlsəfəsi və psixologiya təhsilindən yiyələnmiş bir doktorumuzdur və Hindistanda Ayurveda təhsilinə yiyələnibdir. Arzu xanım, xoş gəlmisiniz, xoş gördük sizi studiyamızda. Təşəkkür edirəm. Arzu xanım, mən əvvəldə də qeyd etdim, siz əslində gastroenteroloq həkimmisiniz, amma psixologiya ilə də yaxından, belə deyək ki, belə tanışsınız və bu sahəni də belə deyək ki, yiyələnmisiniz. Mən istərdim bugün daha çox vətəndaşlarımızı maraqlandıran suallar ətrafında müzakirələrimizi aparaq. Müasir psixikadan danışaq. Ümumiyyətlə, necə düşünürsünüz ki, müasir psixikada bugün problemlər nələrdir? Bununla bağlı istərdim başlayaq. Daha sonra mən düşünürəm ki, digər xəstəliklər və yaxud da ki, mövzular ətrafında geniş müzakirələr aparacağıq. Təşəkkür edirəm dəvətinizdən ötəri və bu sualları mənə də yönəltdiyiniz üçün. Mən düşünürəm, gerçəkdən düşünən, ziyalı hər bir kəsin, cəmiyyətin, dünyanın bu böhran halında hər birinin individual və sosial alanda düşünməsi və özünün əldə etdiyi bilikləri və ya transformasiya etdiyi həyat tərzini insanlara çatdırması lazımdır. Müasir psixikanı mənim çox anlatmama bəlkə gərək yoxdur. Çünki biz hər gün bəlkə əvvəlkilərdən daha çox xəbərlərdə kiminsə suitsid, yəni intihar etdiyini və ya biri yaxınını baltaladığını və ya bıçaqladığını və yaxud ağır depressiya xəstələrini görürük. Bunların bəzisi təbii ki, mediaya yansımır. Bunu biz həkim olaraq görürük və ya kiçik gənclərimizdə nə qədər ciddi psixolojik problemlərin olduğunu görürük. Amma bunun kökünə baxanda fikirləşirik, axı psixologiya və psixiatriya elmi çox inkişaf edib. Fərqli cərəyanlar var. Niyə görə bugün psixiatrik xəstəliklər, psixolojik problemlər bu cür çıx kimi artmaqdadır? Demək ki, nəyisə tam doğru etmirik. Demək ki, biz özümüz örnək olmadığımız bilikləri bəlkə vermək istəyirik insanlara. Amma insan o zaman biliyi daha rahat başqasına çatdıra bilir ki, o özündə o cəhətləri tam transformasiya edibdir. Çünki məndə olmayan bir şeyi siz məndən istəsəz də verə bilmərəm. Əgər məndə olan bir şey varsa, məndə o doludursa, mən çalışacağam bunu, əgər egoistliyim də yoxdursa və ya azdırsa, bunu paylaşmağa çalışacağam. Ən böyük problem özümüzə takılı qalmağımızdadır. Yəni, daha çox mən və mənim konsepsiyasında olmamızdan ibarətdir. Yəni, biz paylaşmağı və ya altdan almağı alışmamışıq. Müasir psixologiyada yox deməyi bacar prinsipini bizə öyrədir. Əslində, bu doğrudur, yox deməyi bacarmalıyıq. Amma bu elə bir incə nüansdır ki, yox deməyi nə zaman bacarmalıyam? Yəni, əgər mən bir zərərli vərdişli bir yerə gedirəmsə və ya kimsə məndən sui istimal edirsə, o zaman yox deməyə bacarmalıyam. Amma əgər mən öz yorğunluğuma rağmen başqasına xidmət edəcəmsə, o zaman yox deməməliyəm, etməliyəm. Çünki bu həm bizi iyiləşdirir, həm qarşımızdakı insanı, həm də bütün cəmiyyəti iyiləşdirir. Yəni, egomuza yenilməməliyik. Bəli, əksinə onu tamamən kiçiltməmiz və yəni yanlış egonu kiçiltməmiz lazımdır. Əsl olan ego var və biz bundan ayrıla bilmərik, çünki o bizim bir parçamızdır, bizi individ edən bir şeydir ego. Amma yanlış ego, mən filan kəsəm, mən filan ölkənin vətəndaşıyam, mən falan parametrlərlə tanınıram, mən kiminsə oğluyam və ya qızıyam, mən bu biliklərə sahibəm, mən bu qədər gözələm. Bunlar hamısı bizə üstdən sarılmış bir şeylərdir, hansı ki biz bunlardan qabıqlarımızı soyub qurtulmamız lazımdır. Biz əslində hamımız, anadan doğulan hər uşaq tərtəmizdir. Onu sadəcə fərqli vəziyyətə gətirən yaşadığı sosiumun yaxınlarının yaratdığı kimliklərdir. Ona görə də cəmiyyət bu qədər xoşbəxtliyi daha çox tükətməkdə görür, nə yazıq ki. Yəni, daha çox alış-veriş və ya daha çox qidalanmaq, daha çox səyahət etmək, daha çox diplomlar əldə etmək, daha gözəl olmaq sanki bir yarış halındadılar. Sizcə burada huzur varmı? Yəni, biz çox zaman
Bunları paylaşmaq sanki bax sizin bu sadaladıqlarınızı bugün mən düşünürəm ki, bizim əsas bəlkə də problemlərimizdən biridir ki, sizin bu sadaladıqlarınızı biz sosial şəbəkələrdə paylaşaraq kimlərəsə özümüzü sübut etməyə çalışırıq. Elə deyilmi? Çünki bu bəzən bizim, yəni bu insanlara hirslənək mi deyil qətiyyən. Əksinə onlara daha çox acıma duyğusu ilə baxıb onlara xidmət edib sevgi vermək lazımdır. Bütün insanlıq sevgi axtarır. Ancaq biz nə yazıq ki bu sevgini süni suraqatlarda tapırıq. Yəni material olan hər şey bitmək zorundadır. Yəni biz hisslərlə seviriksə, bir qadını və ya bir erkəyi və ya övladımı, yəni övladım mütləq filan diploma sahib olmalıdır, mütləq filan biliklərə sahib olmalıdır. Yəni onu belə öz çərçivəmizə soxuruqsa, bu bizim yanlış egomuzdan irəli gəlir. Amma nə olursa olsun o mənim övladımdır, nə olursa olsun o bir canlı varlıqdır. Heç bir iyiliyinə və ya kötülüyünə, başarılığına və ya başarısızlığına, gözəlliyinə və ya çirkinliyinə baxmadan onu sevməyi bacarırıqsa, o zaman cəmiyyət iyiləşəcək. Yəni, amma bunu edəndə də biz əsl kök sevgi Yaradandan aldığımız sevgidir. Gerçəkdən Yaradanı ilə öz arasında əlaqəsini tapmış insan artıq o sükunətə qovuşmuş insandır və özü olmaqdan vaz keçib özünü başqalarına adamağı və adadıqca mutlu olmağı görəcək. Çünki material dünya acı doludur. Yəni, əgər bir dünyada ölümü heç bir alim əngəlləyə bilmirsə, o zaman demək hamının təməl bir qorxusu, ölüm qorxusu var. Az və ya çox dərəcədə. Amma biz ölümdən sonraki həyata inanırıqsa və mənəvi biliklərimiz doğru yolda varsa, yəni bu bir fanat şəklində yox, təhrik olunmuş bir şəkildə yox, sadəcə xidmət aburu havasında biliklərimiz varsa, o zaman biz özümüz də bu keçirdiyimiz həyatda da xoşbəxt ola biləcəyik və ətrafımızda olan hər kəs bizim auramızdan, sakitliyimizdən və ya xidmət abu-havamızdan mutlu olacaq. Material həyat ikilidir. Yəni görürsünüz burada isti və soyuq var. Bu yaxşıdır, bu pisdir. Kimsə nəyisə xoşlamır, kimsə nəyisə xoşlayır. Amma bu ikilikdən çıxan insanlar mutlu olmağı bacarırlar. Arzu xanım, bax bugün egodan danışdıq. Məni belə şəxsən maraqlandıran bir sualla müraciət etmək istərdim sizə ki, ümumiyyətlə insan özünü sevməlidir. Elə deyilmi? Yəni bax necə etməliyik ki, biz özümüzü sevməliyik? Bax bu həqiqətən də hər kəsi maraqlandıran elə bilirəm ki, suallardan biridir ki, yəni ki necə etməliyik ki, özümüzü sevək? Özümüzü mütləq sevməliyik. Çünki yəni ego ilə çaşdırmayaq. Bu sevgi ilə egonu ayırmağı bacaraq. Eynən. Biz hər birimiz Yaradanın bir parçasıyıq. Demək ki, sevilməyə dəyərik və hər birimiz bir individik. İkinci Könül xanım yoxdur, olmayacaq da və ya ikinci başqa birisi yoxdur, olmayacaq da. O bir individdir. Əslində onun bu yer üzünə gəlməsinin də bir missiyası var. Sadəcə bunu aydınlanıb anlamaq lazımdır. Amma ego ilə, yəni özündən razılıqla özünü sevməyi bir-birinə qatışdırmamalıyıq. Burada da yenə biz egonu küçüldürüksə, mən qulunun qulu olmağı bacarıramsa, o zaman özümü də sevirəm. Çünki bu xüsusiyyətlərə malik olan birisi niyə özünü sevməsin ki? Bu nə qədər ali bir xüsusiyyətdir, düzdürmü? Amma əgər mən və mənim konsepsiyasında davranırıqsa, bu heyvani şuurdan yüksək bir idrak deyil. Yəni ancaq mən başarım üçün çalışım, mənim pasiyentim, mənim param, mənim gözəlliyim, mənim övladım, mənim evim. Bu konsepsiyadayıqsa biz təklikdəyik. Tək olan hər şey mutsuzdur. Biz bütün böyük bir puzzlın parçasıyıq. O puzzle sadəcə bir-birinə düzgün olaraq oturtulduğunda gözəl bir mənzərə yaradır. O yüzden də özümüzü sevib, bütün səhvlərimizlə, doğrularımızla, amma o səhvləri anlamaq, o səhvin bizə verdiyi negativ hisslərin altına düşməmək, sadəcə fark etmək, mən bunu səhv elədim, onu fark etmək və çalışmaq, o səhvi bir daha təkrarlamamaq. Amma özünü nə günahlandırmaq çox, yəni təbii ki, o günahlandırmaq da çox gözəl bir hissdir, çünki insan arınır onda. Çünki Yaradan bizə hər kəsdən daha yaxındır, içimizdədir və o bizim özümüzə verdiyimiz işgəncəni görür və bizi bu cür təmizləyə bilər. Amma buna çox dərinə getməmək lazımdır. Sadəcə anlamaq hatamı və bir daha bunu etməmək üçün istər Yaradanından güc istəmək, istərsə də daha fərqindəlikli, daha
qarışqanı belə gəzərkən əzməmək, abu havasında olmaq, incəlmək, daha da baxın, almaz özü çox qiymətli daş deyil, amma o sürtülərək, cizilərək brilliant adını alır. Çünki acılardan keçir, tozları alınır və parlaq olur. Yəni insan da acıdan keçmədikcə nə yazıq ki, çox həssaslaşa bilmir. Bəzi insanlar var, artıq şərq fəlsəfəsində karma deyilən bir məhmum var. Köhnə həyatdan gətirdiyi həssaslıqlarla da doğulmuş ola bilər. Onlar bizim bu dünyada böyük biliyi aldığımız bəndələrdir, aydınlanmış insanlardır. Onlar bir insan özü acıyıbsa başqasına necə o acını yaşada bilər? Nə qədər yəni İnsan gərək özünə rəva bilmədiyi bir şeyi heç kəmə eləməsin. Məsələn, mən bir salondan çıxıramsa, bu otağı tərk edirəmsə, sizcə mən istəyərəmmi mənim arxamca kimsə kötü bir şey danışsın? İstəmərəm. Amma əgər mən bunu istəmirəmsə, demək ki, mən də kimsənin arxasınca bunu etməməliyəm. Biz elə bilirik ki, o görmədi ki, o eşitmədi ki, başqa. Amma görən ilahi bir ədalət var, yaradan var və bu dəngəni mütləq qoruyacaq. Özümüzdə səhvlərimizi əslində bilməliyik və düzəltməliyik. Bəli, düzəltməliyik, amma bunun da yenə deyirəm, o pessimistliyinə qapılmamalıyıq. Mən bunu fərq etdim, çox sağ ol yaradanım, mənə bunu fərq etmək üçün mənə idrak vermisən və mən bir daha bunu təkrarlamaq istəmirəm. Bunun üçün mənə güc ver. Bu gücü necə ala bilərik? Ətrafımızda daha yaxşı xüsusiyyətlərə malik insanlarla münasibətdə olaraq, daha mənəvi dəyəri yüksək kitablar oxuyaraq, bəlkə bunları bizə aşılayan filmlər seyr edərək, amma idraki aşağı salan filmlər yox. Yəni daha çox yarışma ruhunda olan, daha çox bunlar bizə bir şey verməyəcək. Sadəcə zamanımızı keçirəcəyik. Və bu da zaman o qədər qiymətlidir ki, onu belə xərcləmək olmaz. Arzu xanım, ümumiyyətlə sosial dövründə yaşayırıq. Bəs bu gün sosial şəbəkələrin üzərimizdə təsirinə necə baxırsınız? Burada da yenə əgər algımız yüksəkdirsə, farkındalığımız yüksəkdirsə, o zaman biz ondan çox faydalı istifadə edə bilərik. Yəni biz sadəcə bir xəstəlikli halda bütün medianı dolaşmaq, kiçik-kiçik informasiyalar alıb beyni gərginləşdirmək deyil. Artıq əgər bir sosial media istifadəçisisənsə, oradan sənin ilgi alanında olan dostları izləmək lazımdır. Yoxsa daha qarışıq və ya öz həyatımızı sosiumda paylaşmaq bu nə dərəcədə doğrudur? Axı bu özəl bir şeydir. Yəni və yaxud məndə bu varsa başqasında bu olmaya bilər və bu onda arzu oyada bilər. Onun da bunu əldə etmə gücü yoxdursa, o zaman o acı çəkməyəcəkmi? Yəni bu etik deyil əslində, şəxsi həyatımızı sosial şəbəkədə paylaşmaq. Yenə də hər kəsin özgürlüyünü özünə buraxmaq istəyərəm, amma sadəcə bundan çox böyük bir fayda alacağımızı düşünmürəm. Aha. Bəs necə düşünürsünüz? Ümumiyyətlə bu günlərin sosial şəbəkələrdə neqativ hansısa bir hadisələrin işıqlandıranda sanki baxış sayı daha çox olur. İnsanlarımız daha çox yüklənirlər həmin belə deyək ki, paylaşılan mövzuya və əgər biz rəylərə baxsaq, insanlarımızın nə qədər belə deyək ki, neqativ fikirlər səsləndirdiyini də görürük. Bəs bu nədən irəli gəlir sizcə? Bilirsiniz, mən o insanların heç birini qınamıram. Çünki onlar ətrafda gördüklərini öyrənirlər və bunu təkrarlamağa meyillidirlər. Amma əgər hər insan özlüyündə farkındalıqlı yaşamağı öyrənərsə, bu nədir? Yəni, mən spontan davranmayacağam. Yəni, mənə çətin olanı seçəcəm. Məsələn, indi bu dəqiqə Könül xanım məni təhqir etsə, mən içimdən bir ego yüksələ bilər və mən də onu eyni cavabla küçümsəmək istəyərəm. Amma bu an mənə daha çətin olan şey susmaq, Könül xanımın acısını görə bilmək, hansı bir motiv onda bunları mənə çıxartmağa yaratdığını görmək. Yəni, daha çox öz hatalarımı görməyə çalışacağam. Nə səbəb oldu ki, mən bunu qusturdum üstümə deyə baxaramsa və mənə çətin olsa da o an gülümsəyərək, susaraq keçərəmsə və hətta üzr istəyərəmsə bundan, bu heç də əzimilmişlik əlaməti deyil. Çünki bu çox çətin başa gələn bir şeydir və bu böyük təslimiyyətdə olan bir durumdur. Bəzən insanlar əzikdir, özünü müdafiə eləyə bilmədi, bu sözləri işlədə bilərlər, amma bu böyük müdriklik tələb edən bir şeydir. Yəni o an o adama mən üzr istəyəcəm, amma bəlkə doğrudan da orada mənim səhvim varsa bu üzr çox yerinə düşmüş olacaq. Yox, mənim səhvim yoxdursa, əmin olun bu təslimiyyətdə, sevgi motivində etdiyim hərəkət
Geçdiz Könül xanımın öz səhvini anlamasına Gətirib çıxardacaq. Biz burada sadəcə adları Bəli, yox, mən sizi çox gözəl başa düşürəm və elə aydın şəkildə də tamaşaçılarımız da sizi başa düşürlər. Ümumiyyətlə, bugün istərdim biraz da boşanmalara diqqət çəkək. Bilirsiniz ki, çox təəssüflər olsun ki, müasir dünyamızda boşanma saylarının sayı getdikcə artmaqdadır. Səbəbi sizcə nədir? Kəndini fəda etməmək. Əskidən bu qədər boşanma yox idi. Çünki bu qədər kontrolçuluq da yox idi. Yəni analarımız, nənələrimiz evə gələn öz qadınlığını bilirdi. Yəni erkək evə çörək gətirəcək, onu qorumaqla görəvlidir. O da evinin təmizliyi ilə, bişirdiyi dadlı yeməklərlə, gülər üzü ilə, öz təmizliyi ilə, etdiyi dualarla rahat, huzurlu bir qadın idi. Amma bu gün qadınlar iş həyatına o qədər atılıb ki, artıq bir yarış ruhu başlayıb qadınla erkək arasında. Halbuki qadını yaradan başqa cür yaradıb, erkəyi tam başqa. Onlar heç bir zaman mənə nə qədər də buradan başqa səslənsə, bərabər deyirlər, fərqlidirlər onlar. Hər biri çox hər biri özlüyündə əvəz olunmazdır. İlla da onları bərabərləşdirmək gərəkmir. Necə bərabər ola bilər? Bir erkək dünyaya övlad gətirə bilərmi? Ya da bir qadın tək dünyaya övlad gətirə bilərmi? Yox, hər ikisinin görəvi çox fərqlidir. Çox özəldirlər, amma asla bərabər deyirlər. Ona boşanmalar niyə artır? Çünki biz hisslərimizlə sevirik. Yəni çox ağıllıdır, çox gözəldir və yaxud yüksək təbəqənin insanıdır və yaxud mənim də bunlarla biz hissi həzlər çox tez doyurucudur. Onlar ən iyi halda 2 il müvəqqətidir, belə deyək. Və yaxud əgər bir balaca idrak yüksəkdirsə, o sayğı çərçivəsində müəyyən qədər davam edir. Amma baxsan, evlilik davam edirsə də hər iki fərdin ikisi də mutlu deyil. Çünki hissli həzlərə odaqlanıblar. Amma biz daha çox mənəviyyata odaklansaq, o zaman birinin səhvini bağışlaya bilsək, o səhvə rağmen ona xidmət etməyə, sevgi göstərməyə davam etsək. Yəni, baxın, biz tibb universitetinə girəndə biz 2 il heç bir yerə getmirdik, dərsdən çıxıb evə gəlirdik, evdən çıxıb hazırlığa gedib bütün günü oxuyurduq. Çünki bir hədəfimiz var idi və bu hədəfi qazanmaq istəyirdik və qazandıq da, düzdür. Əgər mən bir hədəfə, bir huzura nə zaman ulaşmaq istəyirəmsə, mən bədəl ödəməm lazımdır. Nələrəsə boyun əyməm, cəfa çəkməm lazımdır. Yoxsa bu mənim xoşuma gəlmir, düzəlmir artıq. Neyniyim? Mən nə qədər bacardım, artıq düzəlmir. Ayrılmamız lazımdır. Bəs o ortada olan övlad. Bəli. Övladlarımızı düşünməliyik ailə münasibətlərində. Yəni ikili münasibətdə əgər uyğunsuzluq varsa, mütləq. Mütləq. Bu onların psixologiyasına nə qədər təsir edir? Mən də ayrılmış tək övlad böyüdən bir anayam, amma bir kərə mən ayrıldığım dövrdə mənim bu biliklərim yox idi. İnsan hər keçən gün dəyişimdədir. Bilmirəm bu gün olsa necə davranardım. Bəzən elə bir insanlar var ki, onları gerçəkdən dəyişdirmək sənin bütün ömrünü ala bilər. Əgər bunlar, yəni lətvəsi məndən uzaq, mən belə bir şey həyatımda yaşamamışam, amma əgər kimsə bir narkotik bağımlısıdırsa və ya alkoqol istifadəçisidirsə, bunların bəzən doğrudan da uşağına mənfi təsir göstərir. Onu qorumaq üçün bəlkə də başqa seçimin qalmaya bilər. Yenə də deyirəm, hər situasiya özəldir, amma bacarmaq lazımdır fəda verməyə, özündən keçməyə, başqasını sevməyə. Uşaqlarımızı düşünməliyik, çünki biz onu tək yaratmamışdıq. Biz onu həmin qarşımızdakı şəxsi sevərək dünyaya gətirmişdik və o uşağın mütləq 2 güvənilir fiqura ehtiyacı var. Həm ataya, həm anaya. Ana heç bir zaman atanı əvəz edə bilməyəcək. Mən çox sevinirəm, oğlum atası ilə ideal münasibətdədir və gərəkirsə biz də oğlumuzma görə normal münasibətdə gerəkən problemləri həll eləməkdə dialoqa girə bilirik. Ona görə bu konuda rahatam, amma indi nə edirlər? Əgər ayrılıblarsa mən uşağı ataya göstərməyəcəm deyə analar bu kozu oynayır və ya atalar uşağının bütün sorumluluğunu unudur. Halbuki bir kişinin kişi edən şey verdiyi sözləri, yəni yoxsa o gələcəkdə o qarşısına nə çıxacaq? Əgər bir əməyi bu uşağa vaxtında verməmişəmsə, mən qocalıb ehtiyacım olanda o uşaq mənə o əməyi qaytaracaqmı? Mən onun sevgi deposunu doldurmamışamsa, o necə olacaq? Mütləq uşaqlarımızı düşünməliyik. Və mən düşünürəm ki, gələcəkdə əgər biz uşaqlarımızda hansısa laqeydliyi görməmək üçün təbii ki, əvvəldən bu münasibətlərə fikir verməliyik, diqqət yetirməliyik ki, biz gələcəkdə deməyək ki, nəyə görə bizim evladımız bizə qarşı bu cür laqeyddir. Eynən. Ən azından biz hər şeyi sevgi abu-havasında uşağımıza yaşatmamız lazımdır. Gerisi artıq qədər qismət. Amma əgər biz geriyə dönüb baxanda özümüzdə suç tapacağıqsa və onu dəyişdirmək çox gec olmuş olacaqsa,
qocalığımızı da bərbad etmiş olacağıq. Arzu xanım, elə uşaqlardan danışmışkən, həqiqətən də elə bir mövzudur ki, mövzumuz saatlarca vaxt lazımdır ki, biz söhbət edək. Uşaqlardan danışmışkən bilirik ki, bu günlərim uşaqlarımız da daha çox sosial şəbəkələrdə olurlar. Təbii ki, mən özüm bir valideyn kimi mən onları hər an izləyə bilmirəm, nələrə baxdıqlarını, maraqlarının nələrin olduğunu tam dəqiqliyi ilə izləyə bilmirəm. Amma ki, çox təəssüflər olsun ki, bugün uşaqlar arasında da negativ hallarla rastlaşırıq. Hətta suitsidlər də biz görürük, müşahidə edirik. Sizcə, bax, kökün burada yaranan səbəb nədir? Kökünü harda tapmalıyıq? Sevgisizlik. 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 Çünki mənim müəllimlərimdən biri bir hekayə danışmışdı. O deyirdi ki, oğlum evə qayıtdığında, mənə müəllim dediyim, psixoloq fəlsəfə üzrə olan, o öz tələbəsindən danışırdı. Deyirdi ki, tələbəm bir gün mənə gəlib dedi ki, mən evə qayıdanda oğlum mənə dedi ki, ana, mənim ən çox nifrət edirəm sənin psixolojik seanslardan sonra evə qayıtmana. Çünki deyir, sən oradan qayıdandan sonra dəyişirsən və mən ümid edirəm ki, sən artıq beləsən və mən ürəyimin bütün qapılarını sənə açıram. Amma üstündən müəyyən vaxt gedirsən, yenə başqa hal alırsan və mən artıq məyus şəkildə yerə çökmüş oluram. Getmə ora, heç olmasa stabil qal ki, mənim güvənimi kaybetmə ən azından. Yəni, bunu niyə gətirmək istəyirəm? Biz psixolojik treninqlərə gedəndə müəyyən qədər mutlu olaq, sevilək. Bunlar bəlkə başlanğıcda, amma biz kökdən özümüzü dəyişməyə, sadəcə dışa odaqlı mutlu olaq, yaxşı şeylər danışaq. Ancaq bunları deyiriksə, içdən dəyişməmişiksə, o zaman biz də ətrafımızda acı çəkəcək. O uşaqlar evdəki süni münasibəti görür, cəmiyyətdə olan süni münasibəti görür. Baxın, biri hədiyyə verəndə mən çox vaxt ad günlərindən qaçıram artıq, öz ad günümü istəmirəm kimsə xatırlasın. Çünki əgər cəmiyyətdə öndə gedən birisənsə, istəyirlər sənə, onlar da yenə sayğıdan edirlər bunu təbii ki, geniş bir ad günü keçirsinlər. Amma axı sən bilirsən ki, səni ancaq öz doğmaların və ən yaxın dostların sevə bilər və bir hədiyyə sevgi ilə verilirsə anlam qazanır. Amma sadəcə bir sayğı üçün, bir sayğı da gözəl bir şeydir. Amma axı bu elə bir hiss alış-verişidir ki, bunu belə böyük yaymağın da bir şeyi yoxdur. Amma biz indi o qədər içdən mutsuzluq ki, günübirlik əyləncələrdə, ad günlərində başqa-başqa əyləncələr qururuq. Hətta ki, özümüzü aldadırıq. Özümüzün tənhalığından çıxaq. Özümüzlə baş-başa qala bilmirik. Amma özü ilə baş-başa qalmağı bacarmış adam övladına da mutluluğu yaşadacaq. Amma övladı sadəcə qucaqlayıb öpmək deyil. Doğrudan da övlad içdən bizim ayna neyronlarımız var. Zirkalni neyronlar. Onlar hansı ki uşaqlar bilinc altından bizim istəyimizi hiss edirlər. Yəni mən sadəcə planşeti al, ona gerəkən istədiklərini alıb verirəmsə, bir xidmətçi də yemək bişirirsə, mən də gəldim, oğlum öpürəm, 2 dənə sığallayıb keçirəmsə öz telefonumun arxasına, orada bir sevgi yoxdur. Sevgi demək vaxt ayırmaq deməkdir, əmək vermək deməkdir, dinləmək deməkdir. Daha çox biz övladlarımızı dinləməliyik, elə deyilmi? Bəli. Dinləmək və olduqları kimi qəbul etmək, öz çərçivələrimizə uydurmamağa çalışmaq. Yəni bilirsiniz, xoşbəxtliyin 3 ana prinsipini desəz, onun biri təslimiyyətdir. İkinci prinsip dinləmək və sual verməyi bacarmaqdır. Üçüncü xidmət etməkdir. Bu 3 ana prinsipi biz həyatımıza qoymayacaqsa, heç bir mutluluq müvəqqəti və yenə deyirəm, mutluluq daimi bir şeydir. O içlə əlaqəli bir şeydir. Xarici amillərlə bağlı bir durum deyil. Daima sən məmnuniyyətdəsən. Bunu əldə eləmək lazımdır. Bunu əldə eləmək üçün ilk öncə Yaradana bağlanmaq lazımdır. Yaradana bağlanmaq, bax söylədiniz. Mən düşünürəm ki, Yaradana bağlanmaqla hər bir insan düşdüyü depressiyadan da asanlıqla çıxa bilər. Elə deyilmi? Tamamilə, bəli, haqlısınız. Ümumiyyətlə, depressiyadan çıxmaq üçün bilirik ki, bugün zamanəmizin bəlasıdır depressiya. Bəlkə də illər öncə biz depressiya sözünü daha az işlədirdik. Amma bugün nədənsə depressiya sözünü daha çox işlədirik. Bu nədən irəli gəlir? Təbii ki, bununla bağlı söhbətlər edirik, amma məhz depressiya niyə bu qədər artıbdır? Ego. Biz daha çox tənhalaşırıq. Yenə egoya bağlı. Bəli, daha çox tənhalaşırıq, daha çox istəyirik mən və mənim konsepsiyasında qalaq. Bu bizi tənhalaşdırır və ya uşaqlıqda hər kəsin özünə uyğun aldığı travmalar var. Yəni valideynlər... Elə məhz mən bu məsələyə gəlmək istərdim ki, uşaqlıqdan aldığımız travma var, amma bunu böyük həyatında artıq biz anlamalıyıq və əfv etməliyik. Əgər biz xidmətdən, təslimiyyətdən danışırıqsa və mən bir karmaya inanırıqsa, yəni bizim bunu hak etmişəm mən demək. Hökm deyil ki, mən
uşaq idim. Deyərsən ki, uşaqdır, nə günahı vardı ki, bunları yaşasın. Və bu heç bir valideynə haqq vermir ki, uşağına kobud davransın və desin ki, karmasıdır. Qətiyyən. Biz valideyn olaraq uşağımızı bütün gücümüz yetdiyi, ürəyimizin gücü yetdiyi qədər sevməliyik, qulluğunda durmalıyıq. Bu bizim borcumuzdur və ana borcumuzdur, belə deyək. Ancaq uşaqlıqda aldığımız istər-istəməz travmalar var. O travmaları böyük yaşa çatdığımızda anlayıb, fərq edib onlardan qurtula bilərik. Yəni qurtulmaq necə? Bir kərə onları tez-tez ağılda canlı tutmamaq lazımdır. Biz canlı tutduqca o neyronlar arasındakı əlaqəni də gücləndirmiş oluruq. Və bunu sizə edən valideynin travmalarını görmək lazımdır. Birini affq etmənin ən gözəl yolu onun da səndən daha çox yaralı olduğunu görə bilməkdir. O zaman onu tam bağışladığında səndə də o yaralar canlı qalmır. Çünki yaradan sənin bağışlama niyyətini görür, sənin yaralarını gözü yumulu iyiləşdirə bilir. Bağışlamaq əslində belə düşünürəm ki, yaralarımızın sağalmasının əsas amillərindən biridir. Kesinlikle. Tam hətta. Eyni zamanda depressiya dediniz. Yəni təbii ki, təbiətdə olmaq hər zaman çox iyi gəlir insana, xüsusən depressiyada olan insana. Çünki təbiəti Allah yaradıb və onun enerjisi ilə kontaktda olduqda insan biraz daha rahatlaşır. Primitiv vərdişlər söyləsəm, hər sabah yuxudan qalxar kimi duş alması, yəni su bizim yalnız fiziki bədənimizi deyil, incə bədənimizi də təmizləyir. Eyni zamanda erkən yatıb, erkən qalxmaq lazımdır. Günəş horizonta qalxanda biz ayaqda olmalıyıq. O zaman tam sakit bir frekans var bütün evrəndə. Bunu hiss etmək lazımdır. Eyni zamanda aqressiya məhsulları tükətməmək lazımdır. Yəni istər süni dopinglər olsun, energetik içkilər, nikotin, alkoqol və ya aqressiya məhsulu öldürülərək sadəcə mənim bədənimə faydalıdır deyərək yediyim qidalar mən anlamasam belə mənim şuur altımda aqressiya yaradacaq. Bunlardan qurtulmaq, təmiz havada olmaq, bu xüsusiyyəti olan, onları mutlu edən insanlarla ətrafında olmaq və çox bilik verən kitablarla oxuyub idraki genişləndirmək. Depressiya dar idrakın vəziyyətidir. Yəni, bilirsiniz, Vedalar fəlsəfəsində 3 guna deyilən bir şey var. Guna demək ip deməkdir. Yəni bütün material dünyada biz hər birimiz 3 gunanın təsiri altındayıq. İplərlə çəkilirik kimi. Bunlardan biri cahillik gunasıdır. Cahillik, bu insanlar oxumağa çox meyilli deyirlər. Kirli və ya təmiz olduğu yer fərq etmir onlar üçün. Daha çox küfürlü danışa bilərlər, alkol və ya nikotin istifadə etmiş ola bilərlər, aqressiv musiqilər dinləyə bilərlər. Bu tək insanlara aid deyil. Məkan da cahil vəziyyətdə olmuş məkan olar. Məsələn, yarı zirzəmi yerlər və ya tam zirzəmi olan səthlər, kirli, nəm iylər. Var ikinci quna, yəni ikinci ip desək və biz bunların hər biri ilə dartılırıq gün içində. İkinci ehtiras qunasıdır. Bu sadəcə cinsəl ehtirasdan getmir söhbət. Eyni zamanda ürətim, daha çox çalışım, daha çox pul qazanım, daha gözəl olum, daha çox idman edim. Bunlar, məsələn, müasir dünyanın %99-u ehtiras qunasındadır. Burada bu insanlar da mutlu deyil. Çünki yorulurlar, tükənirlər və bir şeyə çatırlar. Orada müəyyən gün mutlu olurlar, amma sonra o düşüşü yenə yaşayırlar. İkinci bir şey axtarmağa çalışırlar. Ona da çata bilmədikləri bilmirik. Üçüncü quna məmnuniyyət qunasıdır. Bu insanlar təmizliyi çox sevirlər. Heç bir aqressiya məhsulu yemirlər və ya yeməməyə diqqət edirlər. Heç bir xüsusi dopinglər istifadə etmirlər, energetik içkilər olsun və yaxud daha çox meditasiya ilə, dua ilə zamanlarını keçirirlər. Təbiətdə olmağı, sakit insanlar ətrafında olmağı, sakitləşdirici musiqi dinləməyi, idraki genişləndirən kitablar oxumağı sevirlər və onlar cəmiyyətə biliklər də verirlər. O yüzden depressiyadan kurtulmanın yolu idrak darlığı bəzən cahillikdə olur. Əgər ora bilik verə-verə, əlindən tuta-tuta onu ilk öncə ehtiras qunasına qaldırmaq, yəni idmana getsin, oxusun, universitetə girsin, diplomlar qazansın, bir şeyi daha və ya gözəl tiksin, toxusun, çəksin, bişirsin. Bu tək diplomla da əlaqəli bir şey deyil.
oradan daha sonra məmnuniyyət qunasına qalxa bilər insan. Bunun üçün də ən çox bu xarakterli insanlarla canlı ünsiyyət lazımdır. Aydındır. Arzu xanım, biz bayaq əvvəldə də qeyd etdik ki, siz əslində gastroenteroloqsunuz və elə müsahibəmizdən əvvəl söhbət etdik sizinlə sağlam qida haqqında və öyrəndik ki, siz özünüz vegetariansınız. Mənim üçün də çox maraqlıdır. Təbii ki, bu haqda məlumatımız az da olsa var. Ümumiyyətlə, vegetarian nə deməkdir? Bu bir həyat baxışıdırmı, yoxsa qidanın növüdürmü? Bununla bağlı istərdim açıqlamaq. Mən də nə yaxşı ki, bu cərəyanmı deyim, bu biliklərmi deyim, qarşılaşmışam və mən də bilinçli olaraq ət yeməməyi seçmişəm. Bunu təbii ki, insanlar iki yöndə edə bilər. Birisi bədənlərinə sağlıqlı olsun deyə. Çünki ət lifdən fakir bir qidadır. Ətdə lif yoxdur və bu da bizim bağırsaqlarımız üçün çox ciddi toksin yaradan bir qidadır. İkinci qrup insanlar, mən də o ikinci qrupa özümə aid edirəm, onlar etik səbəblərdən ət yeməməyi seçirlər. Yəni, heç bir canlı varlığa acı vermək istəmirlər. Yəni, mənim həzzim üçün, hətta mənim bədənimə faydalı olsun deyə mən bir canlının canını almaq istəmirəm. Çünki onun da mənim kimi anası var, onun da mənim kimi balası var. Yəni, o da bu acını yaşayır. Çünki ağlayan heyvanları görmürsünüz. Öldürülmək üçün qorxub, yəqin hər gün ət kəsən yerlərdə o inat, fəryad səsi keçirən inəkləri və ya quzuları görmüşük. Ona görə də əgər yaradan mənim mədəmi doldurmaq üçün çeşidlərlə qida veribsə, nəyə görək var ki, mən canlının canını alam. Onsuz da indi elə bir dövrə gəlirik ki, ciddi su qıtlığı yaşanacaq və bu, o heyvanları bəsləmək üçün yem yetməməzliyi də olacaq və avtomatik insanlar artıq süni ət ürədilir, bilirsiniz. Yəni, heç heyvani ətlə bir əlaqəsi olmayan bir şey. Bilirsiniz, Qollivud ulduzlarının böyük əksəriyyəti vegetariandır və əslində vegetarianlıq çox artmağa başlayıb, xüsusən son illərdə. Hətta bugün bura gəlməmişdən öncə bir pasiyentim var idi. O panik atak keçirdiyini deyirdi və bunun üçün ona Moskvada fərqli dərmanlar yazılıb. O deyir ki, mən özümü zəif hiss edirdim və mən veganam, ancaq məni məcbur etdilər ki, zəifliyin ondan da ət ye. Amma mən ət yeməyə başlayandan doktor özümü çox pis hiss edirəm, həm ürəyim bulanır, həm heç bir hərəkət eləmək istəmirəm, çox aqressivəm, yuxum da yoxdur. Mən də ona çox ürəklə başa saldım ki, bu bəzən həkimlər də bilirsiniz, biz öyrəndiyimizi verə bilirik də. Əgər sürəkli tibb universitetində ət proteindir, ət hemoqlobindir kimi biliklər almışıqsa, amma vegetarianların da proteinin və hemoqlobinin yerində olduğunu görürüksə, onda bunu hara qoyaq? Yəni, və o xanım ürəkləndi və təzədən mühtəmələn veganlığına davam etmək yoluna girdi. Qardaşı ilə gəlmişdi, o da vegan imiş, amma o davam edirmiş. Bu da məni çox sevindirdi. Bugün vegetarianlar çoxdur deyə bilərik. Bizim ölkədə o qədər yox, amma var, yetəri qədər. Amma Avropa ölkələrində, Amerikada olduqca çoxdur və hər keçən gün də artmaqdadır. Bəs düzgün qidalanmaq necə olmalıdır? Düzgün qidalanmaq təbii ki, bizim ana maddələrimiz var bədənimizə lazım olan. Bunlar yağlar, karbohidratlar və proteinlərdir. Bunları dəngədə istifadə etməmiz lazımdır. Amma ən çox da canlı lifli qidalar, yəni tərəvəz və meyvə ağırlıqlı qidalanmaq, funksional yağlardan istifadə eləmək, yəni həmin bu tərəvəz bitki yağlarından və ya hətta əridilmiş nehrə yağı olsun, bunlar çox faydalıdır bədənə. Düzgün qidalanma onların balansda olduğudur. Bəlli miqdarda bədənimizə lazımi miqdarda suyun alınmasıdır. Su prananın daşıyıcısıdır. Yoqadan hər kəsə prana sözü bəllidir. Bu bədənimizdə dövr edən havadır. Hansı ki, o tərk edəndə biz artıq bədənimizi tərk etmiş, ölmüş oluruq. Ona görə də su da bu prananın daşıyıcısıdır. O yüzdən təbii ki, çox yaxşı olar təbii bulaq suyu içmək, çünki onun pranası daha yüksəkdir. İstifadə etməkdə fayda var. Eyni zamanda aldığımız qidalar nə dərəcədə gübrəsizdir, nə qədər təzədirsə, nə qədər saxlanma ömrü azdırsa, bizim üçün o qədər faydalıdır. Mən istərdim sonda ümumiyyətlə tamaşaçılarımıza qidalanmaq barəsində, bu sizin ana, belə deyək ki, sənətinizdir. Düzgün qidalanmaq
barəsində tövsiyələr verərdiniz? Düzgün qidalanmaq az tez-tez qidalanmaq deyildir. Çünki mədənin bir pH-ı var, turşuluğu var və o mədəyə ilk gələn qidaya uyğun turşuluq sağlayır. Amma biz az tez-tez yediyimizdə mədəmizə heç dincəlmə izni vermirik. Ona görə də bugün çox populyar olan və əslində bu köhnədən qalmış bir ənənədir. Aralıqlı oruc, yəni yeməklər arasına uzun bir fasilə verməklə, bunu yaponlar da çox başarı ilə edirlər və ona görə də gənc qalmalarının böyük sirri də budur. Yəni 8-16 saat ən az ara veririk gündə, yəni 2 kərə qidalanırıq və o ortada yalnız maye istifadə edirik və bu maye şəkərsiz və südsüz olmalıdır. Və bu hamıya çox çətin gəlir, xüsusən bizim Azərbaycan toplumunda. Niyə? Çünki biz hisslərimizi sürəkli məmnun etməyə öyrənmişik və hissini tez-tez məmnun edən insan iradəsi güclənməyən insandır. O sadəcə süni yolla ağlını rahat etməyə çalışır və bir çətin məqamda yeri gəlsə özünə rağmen, öz acısına rağmen başqası üçün özünü fəda edə bilməyəcək insandır. Bizi də bu, bilirsiniz, bu müasir dünyanın tələbi budur. Reklamlarla qidalar o qədər həyata girib ki, Qida bolluğu həqiqətən. Bolluğu, hə, amma yenə də bolluq var deyə də mən bunu Seçim deyər. Bəli, mən idrakımı gücləndirərək, yəqin ki, hamınız görmüsünüz, biraz mədəniz boş olanda daha çox verimli çalışırsınız, amma yeməkdən sonra hamını bir yuxu basır. Demək ki, nə qədər bizim mədəmiz acıdırsa, özümüzə o qədər çox enerji qalır gərəkən işlərimizi həyata keçirtmək üçün. Arzu xanım, təşəkkür edirik. Həqiqətən də çox maraqlı mövzular ətrafında müzakirələr apardıq. Sizə çox sağ ol deyirik. Sizə işlərinizdə bol-bol uğurlar arzu edirik. Təşəkkür ederim. Sağ olun, sağ olun. Belə əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bugün də daha bir verilişimizin sonuna gəldik. Xatırladaq ki, bugün bizimlə həm söhbət verilişinin qonağı doktor gastroenteroloq Arzu Yusifova idi. Sağ olun əziz tamaşaçılar. Gələn görüşlərə dək ən əsas özünüzdən müğayət olun.